Yeni bir sosial media səhifəsinin statistikasına əsasən, ötən ilin hər ayında səhifə izləyicilərinin sayı 47% artıb. Statistikaya əsasən, keçən ilin yanvar ayında izləyici sayı 50 min olub. Qeyd olunan ifadələrdən hansı, ötən ilin N ayı boyunca səhifəni izləməyə başlayan bütün istifadəçilərin toplam sayını verir. Bu say 1 və 12 aralığında yerləşir. Burada bizə, yəni istifadəçilərin ümumi sayını əks etdirən ifadələrlə bağlı müəyyən seçimlər verilib. Videonu dayandırıb həmin ifadələrə nəzər salaraq cavabı təxmin etməyə çalışın. Bu məsələni həll edə bilmək üçün kiçik bir cədvəldən istifadə edək. Deyək ki, biz hər hansı aydayıq və müəyyən sayda başlanğıc izləyicilərimiz var. Burada yeni əlavə olan izləyiciləri qeyd edək. Bu da ayın sonunda olan izləyici sayı olsun. Deməli, birinci ayda 50 min izləyicimiz var idi. İfadəni minliklərlə yazmağımız istənilir. 50 min izləyici ilə başladıq. Bəs nə qədər yeni izləyici qoşuldu? Şərtə əsasən, yeni izləyici sayı 50 minin 47%-dir. Yəni, 50 vurulsun, 47%. 0,47. Beləliklə, ay sonunda ümumilikdə neçə izləyici olur? Hesablayaq. 50, üstəgəl 50 vurulsun, 0,47, o da bərabərdir, 50 vurulsun, 50-ni yaşıl rənglə yazaq, 50 vurulsun, 0,47. Əgər bu aydın olmadısa, belə düşünün, bunu 50 vurulsun 1 kimi də yaza bilərsiniz. Buradan da 50 vurulsun 1 üstəgəl 50 vurulsun, 0,47, o da bərabərdir, 50 vurulsun, 1 üstə gəl, 0,47 və ya 1,47. Bayaq aldığımız bu cavabdır. İndi isə ikinci aya keçək. Bu aya keçən ay sonundakı say ilə başlayırıq. Bunu kopyalayaq. Bu, ikinci ay üçün başlanğıc izləyici sayımızdır. Bəs indi hansı sayda əlavə edirik? Burada da eyni qaydada başlanğıc sayımızı 0,47-yə vururuq. O zaman son sayımız nəyə bərabər olur? Əgər bu iki ədədi toplasaq, bu vurulsun 1,47-yə bərabər olacaq. Yaxud belə yaza bilərik, 50 vurulsun 1,47-nin kvadratı. Artıq buradakı qanuna uyğunluq görünür. Gəlin, üçüncü aya keçək. Üçüncü ay üçün başlanğıc say nəyə bərabər olmalıdır? Təbii ki, buna. O səbəbdən bu ifadəni kopyalayaq. Deməli, ay bu sayla başladı. Bəs yeni izləyici sayı necə? Bu ifadəni götürüb 47%-ə vururuq. Yəni, 0,47-yə. Son sayımız nəyə bərabər olacaq? Bu ifadə vurulsun 1 üstə gəl, bu ifadə vurulsun 0,47. Bu da bərabərdir. Bu ifadə vurulsun 1,47. Bunu 50 vurulsun 1,47 üstü 3 kimi də yaza bilərik. Buradakı qanuna uyğunluq nədən ibarətdir? Hər ayın başlanğıcı üçün izləyici sayı 50 vurulsun 0,47 üstü ayın nömrəsi çıxılsın 1-ə bərabər olur. Məsələn, 3-cü ayda qüvvət 2-dir. 2-ci ayda qüvvət 1-dir. 1-ci aydakı qüvvəti vizual olaraq görmürük. Lakin ona 1,47 üstü 0 kimi baxa bilərik. Yəni, 1-ci ay üçün qüvvət 0-dır. 3-cü ayda isə qüvvət 1-dir. 2-ci ayda qüvvət 2-dir. Deməli, N-ci ayda O 50 vurulsun 1,47 üstü N çıxılsın 1-ə bərabər olacaq. Yəni, bu ayın başlanğıcı üçün izləyici sayı. Bəs N-ci ayda əlavə olunan yeni izləyici sayı nəyə bərabər olacaq? O isə
bu ifadə vurulsun 47% olacaq. Gəlin bunu da kopyalayaq. Vurulsun 47%, vurulsun 0,47. Bəs son say necə? Bu iki ifadəni bir-biri ilə toplasaq, 50, rəngləri eyni ardıcıllıqla istifadə edək. 50 vurulsun 1,47 üstü N. İndi isə N sayda ay ərzində səhifəni izləyən bütün izləyici sayını hesablamaq üçün necə bir düstur təyin edə biləcəyimizi düşünək. Bunun üçün bir neçə yol mövcuddur. Bəs N-ci sayın sonunda nə qədər yeni izləyici oldu? N-ci ayın sonunda bu qədər yeni izləyici səhifəyə qoşuldu. İlin əvvəlində nə qədər izləyici mövcud idi? 50,000. Bəs N sayda ay ərzində neçə yeni izləyici qoşuldu? Deməli, biz bu sayla bitirdik. Gəlin yazaq. Bu, ümumi izləyici sayıdır. Gəlin bunu kopyalayaq. Deməli, bu, son olaraq gəldiyimiz nəticədir. Biz 50,000 ilə başladıq. Bu ifadə yeni izləyici sayıdır. Baxaq görək verilən ifadələrdən hansı buna bənziyir. Xeyr, çox da yox. Əgər burada çıxılsın 50 olsaydı, o zaman doğru ola bilərdi. Lakin deyil, digər ifadələrdən də heç biri aldığımız cavaba oxşamır. Və ya onlardan bu cavabı çıxarmaq da asan görünmür. Gəlin, başqa cür düşünək. Yəni, izləyici sayını hər ay toplayaraq da ifadə edə bilərik. Yəni, bu cərgəni toplaya bilərik. Baxaq görək, bu həll yolu uyğundurmu? Əvvəlcə ifadəni biraz daha sadələşdirək. Hər ifadə üçün ortaq vuruq nəyə bərabərdir? Hər biri üçün bu ədəd 50-dir və hər biri əlavə olaraq 0,47-yə vurulur. Elə isə 0,47 və 50-ni mötərizə xaricinə çıxaraq. O zaman ifadəmiz 0,47 vurulsun 50. Yerdə nə qalır? Vurulsun. Birinci ay üçün yerdə 1 qalır. İkinci ay üçün 50 və 0,47-ni mötərizə xaricinə çıxardıqda 1,47 qalır. Üçüncü ay üçün ortaq məxrəci çıxardıqda yerdə 1,47-nin kvadratı, N-ci ay üçün isə eyni prosesi təkrar etdikdə 1,47 üstü N çıxılsın 1 qalır. Verilən ifadələrdən hansı buna bənziyir? Aldığımız ifadə ikinci ifadə ilə tamamilə eynidir.